Gəncədən İzami rayon polis idarəsi tərəfindən narkomaniyaya qarşı mübarizə ilə bağlı tədbir keçirilib. İdarə rəisi polis polkovniki Ədalət Sadıqov bu sahədə işlərin daha da gücləndirilməsi məqsədi ilə Gəncə şəhər baş polis idarəsi tərəfindən tədbirlər planı hazırlandığını və idarə, müəssisə, təşkilatlarda, təhsil və səhiyyə ocaqlarında bu istiqamətdə maarifləndirmə işlərinin aparıldığını vurğulayıb. Ağ ölümlə mübarizədə gənclər arasında təbliğat xarakterli söhbətlərin aparılmasının rolu xüsusilə vurğulanıb. Həmçinin dini radikalizm və erkən nigahın fəsadı da məruzələrdə diqqət mərkəzində olub. Sonda Narkomaniya, Bəşəriyyətin Bəlası da adlı filmin nümayişi olub.